Və minnətdaram. Və Aygün bu dəqiqə mahnı oxuyacaq bir dənə. Oradan bir dənə mahnı gələcək Aygündən bir dənə mahnı. Bəli, yeni, bu da belə deyim də yeni mahnılarımdandır. Repertuarımda yeni olan musiqisi Muxtaram, gənc bəstəkar Muxtar, sözləri isə Cəlal Qurbanova aiddir. Gəlin eşidək. Sevgilim, tək mənimsən. Tək mənimsən. Təşəkkür edirəm sənə. Çox sağ ol. Təşəkkür edirəm sənə.